Shodiyor Bozorboyev, marhamat. Shoyil ani yaqin insonlari, jiyanlari, Bunyodbek do'stimiz nomidan tabriklash keldik. Şadiyar Bek dostum, sağ ol, yine. İcadi sahnemiz tamamen gibi etmemişimiz demek kadar hem uçlu tantanımızda uz çıkışlarını sizlerge takdim etmemişim. Şadiyar Bozorboyev, merhamet. Yes. Assalomu alaykum aziz do'stlar, mehmonlar, mezbonlar. To'yimizning ulug'lari, aziz mehmonlar, xush kelibsizlar. Qadamlaringiz sog'salomatlar bo'lsin. Bugungi qo'shaloq to'ylar bilan oila a'zolarini Shodiyor Bozorboyev jamoamiz tomonidan tabriklaymiz. Albatta, yangi yo'l baxtli bo'lsin, qo'shaloq arisizlar deymiz. Shu yerda o'sha oilaning yaqin insonlari, jiyanlari, Bunyodbek do'stimiz nomidan tabriklab keldik. Gelin göllere baktılımız. Atanası için çıvaylı soğukları varayken albatta koşuşlar bulan bir gerekte soğukalarını tavşıramız. Davramıza gelin çekimizi kalabarsa gevbalarını atanasını takip atamız. Merhamet aşılalarımız sıraşım oladı. Hemen yakında işten atılımız. Oh,
Oy, tüm sen karar yalan, mana bırakana.
Bu da xalası ilə Mədinə Fərzan adını tapdım ölkəsində. Ya Taza Caya köçdük. Əvvəlki cayımız köpçülük belədir. Nalok yandadır. Hazır Taza klinikəmizdə implant qoyacağım aslaşıqan sasan. Hazır şu günəcə 90-95% xalada bir dana dişini alıb, onunla iki dana dişini kırıb, üç dana tip qoydur. Bunun zərərli tərəfləri köp. İki dana sağlam diş zərərlənədi, çarxlanadı. Emal alınadı, bu keyin qayta diklənmidi. 5-6 ildən keyin yanında çarxlanan dişlərə zərərlənişdə davam etədi. Biz hazır taza implantını üzlərimizdə, qoş köpürdə qoydurmuz. Bir dana alınan dişini onuna bir dana qoyub, üstünə karunke kaplımız, iki sağlam diş çarxlanmıydı. Yəni qoşumça basımdan qutuladığından uzaq xizmət etədi. İmplantlarımızda həm implantlar var. Xuda xalasa 100-dən artıq implantlar qoyduq yine. Garantiyə qazları, garantiyə səhəm mənəşəsi bəllədi. İmplantlara fevralın axırına çək, baxara çək, skirtkə. İzrailini implantları 2 milyon 200 min sonundan qoyduq durədi. Bu implantlarımız, bularam garantiyə var. Bu implantlarımızın 1,5 milyondan qoyub bərəmiz. Həm mənəşəsi üzlərimizdə, üzlərimiz qoyamız. Dentum köp yıldan bana Özbekistan'ın en birinci girip gelen implantlarımızdan bu implantımızın 20 yıldan artık sınavdan ötken bu implantlarımız 2,5 milyon sonundan koyup duruyordu. Bu dentum implantlarımızın 2 milyon sonundan koyup veriyoruz. Sertifikatı hem menersesi garantiyesi var. Bu Kareski implantımız taza geldi. Bu implantımızın Honors implant, bu implantımızın 2 milyon sonundan koyup veriyoruz. Bu implantlarımızın 1,5 milyondan koyup veriyoruz şu baharaca. Garantiyası var. İmplantının heç nacoya təsiri, uninc ayları yox. Nacoya təsiri implant orqanizma düşməsə, bir yaş kətdə olsa, 1% xalatda da, 1% implantda düşüşü mümkün. Bu düşkən təqdirdən sizə 5 plat nikotatdan qoyub bərilədi, bu kəmdən-kəm xalatda buladı. Lekin astanoy 90-99% xalatda düşməyirdi. Düşsən 5 platını qoyub bərilədi, yenə özü öz xalına gələdi. Əsasən şu bizərə yəngiliklərimiz. Dentum filməsinin üzünü, dentum əsasən köprək qoyuladı. İmplant dişlərdən taşqarı, başqa xizmət göstəricilərimizdə, məsələn, break sistema qoyuladı dişlərə, sim, doğrulaş üçün. Blaram skip gətdik, keramikə dişlər var. Keramikə dişlərimiz 25% skip gəb oldu. Davalaşları içində 400-450 min sondan qoyduradı, 25% skip gəb. Sirkoni dişlərimiz həm şu, həmmə xizmətlərdə skip gətib qoyub bərəmiz qarantiyası bə. Tazamlı istabilən danışdırış əsası maqsadımız. Çaxlatmayın, implant qoyuşlarınızı təksiyə verəmiz. Vemala qələvərəsində. Mənzilli ait qıtamız dostlar. Qoşköpür tüməni Kuruqundan doğru qələvərsəyizlə Xiva yolda taza radar qoyuldu bir yerdə. Paxtapın kütlə ötkəndən ki, şurada taza radar qoyuldu. Taza radardan 50 metr ötkələrizdən ki, çəp kolda köçə var. Şu köçədə birinci məhz, ikinci köçə arasında stomatologiya.